Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Respublikasında koronavirus infeksiyasının 38 yeni yoluxma faktı qeydə alınıb, 123 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19'dan vəfat edən olmayıb. İndiyədək ölkədə ümumilikdə 335.437 nəfərin koronavirus infeksiyasının yoluxması faktı müəyyən edilib. Onlardan 329.462 nəfər müalicə olunaraq sağalıb, 4.961 nəfər vəfat edib.